Salam. 2020-ci ilin sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisində təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə, habelə sahibkarlıq subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və ilkin yardımın göstərilməsi prosesi başa çatmaq üzrədir. Proses necə gedir? Hansı mərhələdədir və hansı problemlər var və s. suallar ətrafında danışmaq üçün studiyada qonağımız Nazirlər Kabinetinin Mətbuat xidməti rəhbəri İbrahim Məmmədovdur. İbrahim Məm, xoş gəlmisiniz. Xoş gəlmisiniz. İbrahim Məm, hansı mərhələdədir Dövlət Komissiyasının işi bugünkü gün üçün? Artıq müəyyən bir mərhələ, birinci mərhələ başa çatmaq üzrədir. İndi mən bir qədər sonra deyəcəyim ki, artıq tam son olaraq hansı mərhələyə biz hüdudlara çatmışıq. Amma onu qeyd etmək istəyirəm, bu mərhələ hardan başladı? Bu mərhələ, deməli, Ermənistanda müharibə zamanı onlar münaqişə zonasında, müharibə zonasından uzaqda yerləşən, münaqişə zonasına aid olmayan bizim şəhərlərimizi raket atəşlərində tutdular və bu raket atəşləri nəticəsində çox böyük itkilər oldu, dağıntılar oldu və bu insanları, vətəndaşlarımızı qorumaq üçün, onlara bir arxayınlıq gətirmək üçün ki, dövlət onlarla bir yerdədir və dövlət onları köməksiz qoymayacaq, Cənab Prezidentin 2020-ci il noyabrın 6-sında müvafiq sərəncamı oldu və birinci mərhələ bu sərəncamla başladı. Bundan sonra həmin sərəncamla Dövlət Komissiyasının yaradılması haqqında Cənab Prezident tapşırıq vermişdi. Dövlət Komissiyasının tərkibi müəyyənləşdirilmişdi və bundan başqa müddət qoyulmuşdu. Konkret müddət qoyulmuşdu ki, Dövlət Komissiyası bu dağıntıların miqyasını müəyyənləşdirsin, qiymətləndirmə aparsın. Mülki əhaliyə, dövlət mülkiyyətinə, o cümlədən infrastruktura çox böyük ziyan dəyib və sahibkarlıq subyektlərinə dəymiş ziyanın hesablasın və prezidentə bunun miqyası ilə bağlı, qiymətləndirmənin nəticələri ilə bağlı və nə qədər maliyyə vəsaiti lazımdır bununla bağlı prezidentə məlumat versin. Həm də eyni zamanda həmin sərəncamda göstərilirdi ki, burada şəffaflıq təmin olunmalıdır və bu şəffaflığın təmin olunması üçün mütləq elektron portal yaradılmalıdır. Məlumat bazası yaradılmalıdır və həmin məlumat bazasına bütün məlumatlar daxil edilməlidir ki, hər kəs öz kabinetinə daxil olub, ona dəymiş ziyanın miqyası necə hesablanır və nə qədər ona yardım edilir və bununla bağlı məlumatı hər kəs oradan ala bilər və həm də həmin sərəncamda göstərilmişdi ki, aparılan işlə bağlı ictimaiyyət mütəmadi məlumatlandırılmalıdır və bundan sonra noyabrın 11-də Nazirlər Kabinetinin sərəncamı oldu və sərəncama görə işçi qruplar yaradıldı, bir neçə işçi qrup yaradıldı. Burada aidiyyatı qurumlar üzrə, deməli, Nazirlər Kabinetində bir əlaqələndirmə qrupu yaradıldı. Bundan başqa Mərkəzi İcra Hakimiyyəti orqanlarının nümayəndələrindən ibarət bir ikinci qrup yaradıldı aidiyyatı qurumların. Burada müxtəlif nazirliklər var ki, o nazirliklər bilavasitə bu işə cəlb olunmuşlar. Maliyyə Nazirliyi, İqtisadiyyat, Fövqəladə Hallar, Kənd Təsərrüfat Nazirliyi, Dövlət Arxitektura və Şəhər Salma və Arxitektura Komitəsidir, Asan Xidmətdir və Respublika Prokurorluğudur. Və bütün bunlar nümayəndələrindən ibarət qruplar yaradıldı və 11 işçi qrupu, həmin qurumların nümayəndələrinin və yerli icra hakimiyyəti orqanlarının nümayəndələrinin daxil olduğu işçi qrupları yaradıldı və yerlərdə işə başlandı və təqribən 2 ay müddətində araşdırmalar aparıldı. Qiymətləndirmələr müəyyənləşdirildi və bundan sonra dekabrın 14-də Cənab Prezidentin ikinci bir sərəncamı oldu ki, bu proses bir qədər çəkəcək, yəni ki, göstəriş var ki, evləri tam dağılmış və qəzalı vəziyyətdə olan insanlara yeni evlər tikilməlidir. Onların yeni evlərə köçürülməlidirlər. O evlər ki, bərpa oluna bilər, təmiri mümkündür, onlar tam təmir olunmalıdır. Və bütün bunlarla yanaşı, bu proses müəyyən bir vaxt götürəcək. Ona görə ki, layihələndirilməlidir, qiymətləndirmədən əlavə layihələndirmə aparılmalıdır və s. Və evlər tikilməlidir və buna bir qədər vaxt lazımdır. Buna görə də insanların əziyyətlərini yüngülləşdirmək üçün Cənab Prezidentin 14 dekabrda sərəncamı oldu. Bu sərəncama görə evləri tam dağılmış və qəzalı vəziyyətdə olan
deməli ailələrə ilkin yardım göstərilməsi ilə bağlı. Deməli bu sərəncamın mahiyyəti ondan ibarətdir. Təqribən deməli 258 ev o həmin sərəncam verilən dövrdə artıq müəyyənləşdirilmişdir. Tam dağılmış və qəzalı vəziyyətdədir. Yəni onların içərisində yaşamaq mümkün deyil. Həmin ailələrə deməli hər bir ailəyə 6500 manat və həmin ailələrin hər bir üzvünə şəxsi əşyalar alınması üçün 1500 manat, yəni ki, yardımın edilməsi haqqında belə bir sərəncam imzaladı cənab prezident və evinə ziyan dəymiş adamların da hər birinə 1000 manat yardım edilməsi burada nəzərdə tutulurdu. Deməli, sizə deyim ki, miqyas burada çox böyükdür. Miqyası çox... soruşmaq istəyirəm. Dağıntıların miqyası böyükdür. Dağıntıların miqyası xüsusilə yəni ki, bir neçə kateqoriya dağıntılar var. Bizim videoda, televizorda o 44 gün ərzində gördüklərimiz tam ayrıdır. Biz artıq başqa bir mənzərəni izləyirdik. Yəni acımız idi, pis olurduq. O 44 gün doğrudan da çox çətin günlər oldu, amma şükür ki vətən müharibəmiz zəfərlə bitdi. Təbii ki, heç bir müharibə, heç bir savaş dağıntısız, itkisiz olmur, şəhidsiz olmur. Amma bilmək istəyərdim ki, yəni bizim gördüyümüz mənzərə ayrı idi, amma sizin gördüyünüz işlər ayrıdır. Və burada təbii ki, miqyas ortalığa çıxır. İstərdim ki, bunu danışaq. Rəqəmlər yəni ki, bəzən darıxdırıcı olsa da, amma rəqəmlər miqyası göstərir, çox mühümdür, əsl yəni ki, vəziyyəti o göstərir. Deməli, 258 ev tam dağılmış və qəzalı vəziyyətdə idi. Bundan sonra Tərtər rayonunda bilirsiniz, hələ ki, bəzi proseslər gedir, tam başa çatmayıb. Bütün başqa rayonlarda başa çatıb, amma Tərtər rayonunda bəzi tamamlama işləri gedir. 258 ev tam dağılmışdı və həmin evlər, deməli, ən çox Gəncədədir, birinci yerdə, yəni miqyasa görə Gəncədə 113 ev, Tərtərdə 70 və Ağdamda 36 belə ev var və bu 258 evdə yaşayan, deməli, 1548 nəfər, deməli, vətəndaşımız yaşayırdı və onların hər birinə 6000 manat onlara yardım göstərildi. Və bundan əlavə ziyan dəymiş evlər var ki, bunların da sayı 5885, deməli 85 evdir. Onların da hər birinə, bu evlərdə yaşayan ailələrin hər birinə 1000 manat yardım edildi. Dağılmış və qəzalı evlərdə yaşayan vətəndaşlara verilən 6000 manat və 1500 manatın ümumi həcmi 3.151.000 manatdır. Ziyan dəymiş evlərdə yaşayan ailələrə ödənilmiş 1000 manatın toplam həcmi isə 5.885.000 manatdır. Deməli, bütün bu cəmi məbləğ 9.068.000 manat insanlara, deməli, əhaliyə yardım edildi. Bəli, amma bu, mən sizə deyim ki, bəzi işlər hələ davam eləyir. Deməli, dedim ki, Tərtər rayonunda bəzi, deməli, tamamlama işləri var. İnsanlar yenidən müraciət edirlər. Bəzən buna şikayət deyirlər, amma əslində şikayət deyil. Bu, dövlət komissiyasının, dövlətin vətəndaşlarla dialoqudur. Yəni, var mı indi şikayətlər? Yəni, onlara necədir? Müraciətlər var, müraciətlər var. Ola bilər ki, nəsə diqqətdən qaçıb, ola bilər ki, vətəndaş hansısa bir məqamdan narazıdır və bütün bunlar baxılır, araşdırılır. Ona görə də biz deyirik ki, hələ proses davam edir. Ona görə ki, bütün şikayətlərə baxılacaq. Hər bir şikayət götür-qoy edəcək və bu elə baxmağın nəticəsidir, bu dialoqun vətəndaşlarının nəticəsidir ki, 258 dağılmış qəzalı evlərin sayı 258 idi. İndi Tərtərdə son araşdırmaların nəticəsində bu 6 ev artıb, 264 evə qədər yüksəlib bu rəqəm və bütün bu işlər davam edəcək və bütün şikayətlər araşdırılacaq və ədalətli qərar çıxarılacaq. Bundan başqa, cənab prezidentin son sərəncamı da əhaliyə ilkin yardımın göstərilməsinə bağlı 6000 manatın, 1500 manatın. Yəni, hər kəsə çatıb mı ilkin? Bəli, bu artıq çatdırılır. Bugünə demək olar ki, 94% bu yerinə yetirilib. Bəzi məqamlar var, texniki məqamlar var. Məsələn, elə vətəndaşlar var ki, onlarla
diyalog aparmaq mümkün olmayıb. Ona göre ki, məsələn, COVID xəstəsi var, məsələn, xəstəxanadadır. O xəstəxanadan çıxandan sonra onunla bu məsələ araşdırılacaq. Elə vətəndaş var ki, məsələn, Rusiyadadır ya başqa xarici ölkədədir, amma gediş-gəliş problemləri olduğuna görə onların məsələsi qala bilir. Bəzilərində ola bilsin ki, onların ödəniş kartları ilə bağlı ad familiya düz deyil. Məsələn, bu tipli texniki məsələlər var və bu texniki məsələlər də, onlar da çox azdır. Yəni ki, onlar həmin yerdə qalan bu 5-6 faizin içərisindədir. Az olsa da, amma zaman alan, yəni, bəli, amma yəni ki, bunlar, bu, yenə deyirəm, sırf texniki məsələdir. Sırf texniki məsələdir, belə bir prinsipial məsələ deyil. Amma yenə də kim, vətəndaşların hansısa bir müraciətləri, şikayətləri olacaqsa, bütün bunların hamısına baxılacaq və onlar, yəni ki, vətəndaşların əgər ədalətlidirsə, haqlıdırsa və onlar yerinə getiriləcək. Təşəkkür edirəm. Qeyd edim ki, studiyada qonağım Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov idi. Biz İbrahim müəllimlə, təbii ki, bilirsiniz ki, 44 günlük vətən müharibəmiz oldu və bu 44 gün ərzində müharibə zonasına aid olmayan bizim böyük şəhərimiz Gəncədə terror Ermənistan tərəfindən, yəni terror baş verdi, raketlər atıldı. Eyni zamanda Bərdədə, Tərtərdə bunlar təkrar olundu. Dinç sakinlər hədəf alındı. Onlardan itirdiklərimiz oldu, onlardan yaralılarımız oldu və eyni zamanda onların yaşadığı evlər dağıldı, yararsız hala gəldi və təbii ki, bu məsələdə də yenə də dövlət vətəndaşın yanında dövlət bütün məsuliyyəti, bütün məsələlərin həllini öz üzərinə götürdü və biz bugün İbrahim müəllimlə bu an elə bu məsələni müzakirə edirdik. Məsələ demək olar ki, artıq həll olunmaq üzrədir. Çox cüzi bir məsələlər qalıb ki, bunlar da texniki məsələlərdir. Düşünürəm ki, çox qısa zamanda bunlar da həll olacaq. Təşəkkür edirəm izlədiyiniz üçün. Diqqətiniz realda olsun.